Əl-İmarət Əl-Arabiyyə Əl-Müttəhidə və ya Birləşmiş Ərəb Əmirlikləri 1991-ci ildən Azərbaycanla hər tərəfi əlaqələr quran bu dövlət təbii ki bizim mürəkkəb, bizim üçün mürəkkəb olan zamanlardan bəri Azərbaycanı dəstəkləyən dövlətlərdən biridir və Birləşmiş Millətlər Təşkilatı çərçivəsində Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü daimi dəstəkləyib. Azərbaycan-Birləşmiş Ərəb Əmirlikləri münasibətləri xüsusilə Şahzadə Bin Zayed Əl-Nəhyanın dövründə strateji tərəfdaşlıq çərçivəsinə keçib və bundan sonra ölkələrimiz bir sıra sahələrdə bir-birləri ilə geniş şəkildə əməkdaşlıq edir. Burada siyasi, iqtisadi, sosial sahələri qeyd etmək olar və xüsusilə Azərbaycanın bilirsiniz ki, son dönəmlərdə Avropanın enerji təhlükəsizliyi üçün artan rolu fonu çərçivəsində Azərbaycan-Birləşmiş Ərəb Əmirlikləri münasibətləri də yeni çərçivəyə keçib. Təsadüfi deyil ki, bu ölkənin Mastar şirkəti Qaradağ Günəş Elektrik Stansiyasının tikintisində aktiv şəkildə iştirak edib. O stansiyanın tikilməsi sayəsində 300 milyon kubmetrdən çox qaza qənaət edilməsi mümkün olacaq. Karbon qazı ehtiyatlarını 60 min azaltmaq mümkün olacaq və beləliklə də təbiətə vurulan zərəri azaltmaq mümkün olacaq. Və Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri münasibətlərinin bu sahədə də artıq yeni mərhələyə yüksəldiyini söyləmək olar. Bilirsiniz ki, Birləşmiş Ərəb Əmirlikləri dövləti özü Oman və Fars körfəzi sahillərində yerləşir və 1971-ci ildə Abu Dhabi və Dubai şeyxlərinin görüşü nəticəsində yaranıb. Qeyd etmək lazımdır ki, o zaman Birləşmiş Ərəb Əmirlikləri dövlətinə yalnız 6 əmirlik daxil idi. Həmin ilin fevral ayında isə 1972-ci ilin fevral ayında isə artıq Rəs Əl-Xeymə əmirliyinin Birləşmiş Ərəb Əmirlikləri dövlətinin tərkibinə qatılması ilə bu dövlətin yaradılması prosesi başa çatdı və daha bir mühüm məqam ondan ibarətdir ki, Birləşmiş Ərəb Əmirlikləri Rusiya, Qətər və İrandan sonra dünyanın ən varlı 4-cü qaz ölkəsidir. Bunu da xüsusi qeyd edilən məqamlardan biridir.